Bugün məhz sizdən danışacağıq. Kimlərdən? Hal-hazırda həmin insan burada yoxdur. Həqiqətən də belədir. Onlar kimdir və nə işlə məşğuldular? Lazım olan hədəfi, lazım olan məqsədə gedib çatacağım. Elə. Çünki hər bir yenilik həmişə yaxşı qarşılanır. Bu kreativ insanların işidir. Mən uşaqlı vaxtından da heç vaxt qələm, karandaş, flomaster əlimdən əskik olmurdu. Bu gənc məhz yaradıcı gəncdir.